Selamun aleyküm aziz yurttaşlar, yıldaşlar. Bugün Koşköpür Abad'da Sancar Bekam otanamını təbrikliyim mən. Deyip bizənə şu təklif qıldı xanadallarına. Özləri musafir yurttayken Saxna Bezəklər bilən Yulnara anamızı, Aybiye anamızı təbrikləş üçün gəldik. Ömürləriniz uzaq olsun, həmişə yaxşı günlərə gəlib təbrikləb oturuş, nəsib etsin. Anacallarımızın ömürləri uzaq olsun, anan qarı da uçub yürəsən, yıldızlərinə küçüb yürəsən. Yıldızlar ne küçük
Yenalarımızı təbrikləyirik. Səncər Bəkanma adından yaxşı günlərə gəliş nəsib etsin. İçəndə həcənələrimiz odur dəkən. Bir də bir dəvrə xuda qalasa qoşqa qanan ki içənə girəmizə gəl nəsib etsin. Mərhəmət çox çox qoşqa buladı həm də fərsətləri. Qarınlaşlar, hər kəsə təqib edəmsiz. Bir qoşa qoşaqsınız bu. Yeah.
günle təbrikliyimiz senə bir mərdə. Aybə əbkəmizi, günlərə əbkərimizi təbrikliyimiz. Səncər bir kəmə adından sağ aman kisələri dolub taşıb musafırdan gəlib qudaq alasa. Toy bərəb oturqandam, komşular gəlib uçudə xizmətdə dursun, həy, qudaq alasa. Kəngi səfər oyunumuz nəsib əsə toylan, həy? Bu səfər çalab oturdu. Salamət qonla, yaxşı günlərə gələli. Həmişə xanadanlarınızda şirinin yaxşı gün toylar olsun, gəlib təbrikləb oturuş. Nəsib əsin, salamət qonla. İlahım, həm o, həm mən izlikində yaxşı gün toylar olsun, Şadiyar Bazarbayev qürpamız bilən təbrikləb oturuş. Nəsib əsin, tez gündə Şadiyar Bazarbayev YouTube kanalımıza görəsələr. Ənələrimiz odur təkən, ən? Yaxşı niyyətlərinizi işləmiz, içənə girəmizə gəl, xuda qolasa. Bədinə həcərlərimiz var gələk. Həcərlərimizdə yaxşı niyyət işləmişsə, həm ərzəni qoyub içana girdik. Günlər anamızı, Aybiyəb kərimizi təbrikləyək gəldik bu dağlarası. Ömürləriniz uzaq olsun. Zərəm sizi yaşınızda girib oturqaymış iləyim. Canınız sağ olsun. Vaxtımıza sağ ama yürgey sizdə balans. Yaxşı niyyətlə bildirirdi sən zərəm. Ömürləriniz uzaq olsun hələ. Zərəm siz doğan gülərsiz, sizə uşaq təbrikləyib oturqayla xıdaq olasın. Yazgar şiiri var ya, doğru kanı kanı ekken. Yine her canlarımız var ekken, buramız yakışı niyetlerini işlemizse kulak arası içine girdik. Nasip etsin. Ha, okup verir misin şiirini? Et gelin yese. Okup verir misin? Yara ne desen? Yara ne? Sen yani şiirini bakarım. 99'un şiirini 30'un şiirini burada yazgan ekken. Yazdım da koy. 99'dan hesaplamadım. Bir gün yazgan ha? 24 yıl 30'u alıp koyma yine. Tebrikname ki işlemize gel. Yani ben aşkı asmadım Allah'a şükür. Hürmetli Kadırdan anacanım de. Tanrılarını karşıla ataşın salam. Üstad ve mehriban anacanım de. Bütün kalp alkışlap ataşın tamam. Anacan ne sizinle 30. İyul tevellüt tapken gününüz bilen Çin kalbimden tebrikleymen. Ve sizge no hıdı del şirin hayat. Kış kallarıdır, fayt muhabbet. Bahar gülleridir, güzellik. Yaz tanlarıdır, beğubar sevgi. Küz meyveleridir, bahtlı hayat tüleymen. Daima izlegeniniz nur, hıdlegeniniz gül olsun. Ömrünüz uzak olsun, yolunuz parlak olsun. Adet namlı mektepte, işlegendiniz uzak yıl. Şagirdler kütler sizini, kumaşlar get oladır, ibla şagirdlerim ile. Yüz yaşınız körge, yüz yaşımız körgeyimiz, fakırlanıp yürgeyimiz. Papa, ben sizden kalkazlıklar ömrünü, sıfırlıklar sağlıcını, özellikler mekman dostluğunu değişire. Tüleymez, daima vaktimizde sağlık selamet verir. İşinizi Allah'tan sorap kalemez. Eken bilen, tüm yaşam yüz yaşlarını körgeysiz. Deyip sizini öpüp kalıcı kızınız Nigara. Derdinizi alıp derman bergey, vakta kesellenme. Derdinizi alıp derman bergey, Hudayim. Kullarınızın yaşlı buluşunu, vaktinizde eken bilen sağ salamet yürüyüşünüzü, vaktin yürüyüşünüzü dileyim. Allah'tan rahmet. Çelikçi, kalemin dönümdeki hatirelerimi anam saklap kalmayın. Anamın bir yürüyüşü gelsin miydi hiçbirine? Kanday bosa şuncelikte kursat ben. Apamın varlıkını. Hadi canım kadınca. Yitin hem ben gittim ben. Kimin ana sırıt bosa, o bakrı insan bilmem. Rahmet bana. Kadırlat durun. İlahim sağ ama yürge izle. Tebrikler kere de kırış. Nasip etsin canım. Sağ olsun. 24 yıldan beri yazan şiirinizi her büklemle bekledim. Ya bir kami koyduk da şey dert kemer doları bir kami koyar sustu. Çalışak bir kami koyduk ya dolar sakla bende. 24 yıldan beri. Yakşı yaptı işlemize gel. Hecelerimizde kuda kalasın. Kiyana ruhsat verasın kuda kalasın. Anlarımız kan. Alhamdülillah, Rabbil alemin.
Allah'ınıza həmdə sənalar olsun. Allah'ın sevgili Resulü Muhammed sallallahu aleyhi ve selleme həmdə sənalar olsun. Burada salavatlar olsun. Mənə bir gün ustazımız Gülnar apamını təvəllüd taqdim günəkən şu gün bilən bütün ailə əzalarını, gəlinlərini, artıqlarını, kızlarını, oğullarını təbrikləb qalaman. Bizli bir qurban yaşlıqımızda şu günlər apam 76-cı illərdə, 80-ci illərdə okudu. Şulanın meynəti evəzinə bizlərə minə üstada okub, üzü bilən yenə kəsibdaş olub bir məktəbdə şüncəyik işlədik. Şunu deyil, ustazımız bağlıqından fakırlanamız, sövünəmiz, həmməmizə şunu izzət silahını versin, şu ömürləri versin, 100 yaşlardan aşıq gitsin günlər apam. Günlər apam bir əziz insan, hər qəndə mükafatı arz idi. Tuğulgen küningiz mübarek bulsun, ömrüngiz daima nurlarga tolsun. Körməniz cəfalar, körməniz hicran, uşbu dəmlər yenə mübarek bulsun. Sağ olun. Fərzətlərim qıza. Qıza söz növbət verəmiz, xuda qalasa. Gəlin yəsən. Özü əbkəm üstü dostum nə, canım nə, ömrüyə ömür qoşulsun. Gənclərinə qıtı bıltır şüləsmisin. Həm mənim gətirdiklərinə qıtı bıltır şüləsmisin. Süt, nə mən desəm ola? 71-ci ildən beri ilk gələmiz iş qılıb, bir-birimizi siyanışıb gəyibimiz. İlayım, yaxşı günlərdə olsun, şüləsmisin. Ömrüyə ömür qoşulsun, ballarını baxı taxtın, görüb otursun. Həm mənim yetirgəy. Bu yaxşı bir dərgahda siz balalarımı Gelinlerin arkasından bol tuttu bu. Şimdi biz de karıdık. Dayım bize niye yaşımızdan köp yaşlarını böyle vergeyim. Olur kızlarımıza. Şimdi hürmete sezar bol bir geyle. Ben size aittim ki. Bir şiiri 99. yılda yazılırken ben şunu hele alıp koyma. Bizler de hep sakla bir yey bularım şimdi hep şiirde. Ben şiirini de yakışı göremem bana. Ya ben geberdi geyken. Hem yakışı göremem. Yürünün şiirini yakışı göremem. Şimdi ben Üşük oturgan halka, məni hürmət etkənlərə, həmməsinə vaxt dilimə, uzaq ömür dilimə, nə halası, nə olduqları olsa yetəvər gəllər. Atıqlarım işləyib də, amansan işdən gəl gəllər. Mənəm onları təbrikləb oturqayma. Sizlərə nə arzda havasınız olsa yetəvər gəlsinlər. Bir doçularam, Üşük bunları təşkil etkən adamları, həmməsinə vaxt, yaxşılıq, Tülümen, ömrümüz uzak olsun hemmemizin. Artık çoluklarımızda da minnettar var. Kette rahmet hemmeyiz. Selametle. Şeyh Atman, hemmeyizin kuradığınızı yapışık gün toyla olsun. Şadiyar Pazar ve Gürpamız bana tebrikler oturuş. Nasip etsin. Canları sağ olsun. Tortdan bir de kabul kurası kuda kalacak. Ferzatlar adından. İlahim, bize hem sizin gibi ferzatlı bulayıp oturmayız. Oturmayın da kuda Ana, rahmet. Oturuş nasip etsin. Selamet kalın. Canlarınız sağ olsun.
Yaxşı. Sağlık, salamətlik olsun, yurtumuz tinç olsun, tənəyiniz, canınız sağ olsun. Elə. Ümid bek. Elə apağına bir yaxşı günündə oturubmaz. İlahim, bu mən bilən dəng, yaşımız dəng. İlahim, ömrü uzaq olsun. Yaşına yaş koşula versin. Bu nəvərələrini, aklıları, çoğuluklarını bir yaxşı günlərini görüb oturuş. İlahim, nəsib etsin. Ümid beki aittim mən. Apağına doğulgan gününü hər il kütə verədi. Toxtamasın da, toxtamasın. Toxtamasın deyəndin, şun mənası arayan bana verədi arayarak. Sünyan adamı. Hava. Biləyim şu dəvərdə oturqallana, biləyim ipi evlə bağ, pudala bağ. Ümürləyiniz uzaq olsun. Öyləyiniz tinç olsun. Koşkanınızla koşa karın.